xalqımızın dünəni və bugünü məhz bu daş kitabələrdə yaşayır. Azərbaycan tarixindən xəbər verən bu qala özü boyda bir rəvayətdir. Mümnə Xatın türbəsi bugün də orta əsrlər Naxçıvan şəhərinin əzəmətini əks etdirir. Mümnə Xatın türbəsi. Onu Azərbaycan milli memarlığının möhtəşəm abidəsi, Şərq memarlığının incisi də adlandırırlar. Abidənin üzərindəki kitabədən türbənin 1186-cı ildə Atabəy Şəmsəddin Eldənizin oğlu Məhəmməd Cahan Pəhləvanın arvadı Mümnə Xatının şərəfinə tikildiyi məlum olur. Yaddaşlarda Atabəy günbəzi adı ilə qalan bu abidənin baş tağında küfi xətti ilə bu sözlər yazılıb. Biz gedirik, ancaq qalır ruzigar. Biz ödürük, əsər qalır yadigar. Türbə yeraltı və yerüstü hissələrdən ibarətdir. Bəzi tədqiqatçılara görə Sərdabədə Atabəylər dövlətinin başçısı Şəmsəddin Eldəgiz, onun arvadı Mümnə Xatun və oğlu Məhəmməd Can Pəhləvan dəfn olunub. Mərkəzdə yerləşmiş sütunun küncləri taş şəkilli formadadır. Günbəzinin daxilində xəlifələrin adı yazılmış 4 dairəvi medalyon var. Bişmiş kərpicdən tikilmiş Mümnə Xatun türbəsinin küncləri çıxıntı şəklində, sətləri isə batıq formadadır. Memarın adını və abidənin inşa tarixini göstərən kitabələr isə baş tağın yuxarısında həkk edilib. Abidə Azərbaycanın qədim tarixinin, dövlətçiliyinin, mədəniyyətinin, zəngin memarlıq məktəbinin sübutudur. Əcəmi Əbubəkiroğlunun dövrümüzə çatmış ən gözəl əsəri olan Mümnə Xatın türbəsi bugün də orta əsrlər Naxçıvan şəhərinin əzəmətini əks etdirir.